bugün kiber dələduzluq və istər-istəməz kart hesablarının oğurlanması nəyə problemlərə yol aça bilir. Ona görə də təhlükəsiz ödənişlər köçürmələr üçün bu tipli layihələrin icrası çox vacibdir. Elə bu istiqamətdə də maraqlı sujet hazırlamışıq. Müasir dövrdə bütün işlər texnologiya və internet vasitəsilə görülür. Bu işlərimizi asanlaşdırsa da bəzən bizim üçün təhlükə yaradır. Xüsusilə də ödənişlər mövzusunda. Belə təhlükələrdən qorunmaq üçün məlumatlı olmaq vacibdir. Artıq bununla bağlı maarifləndirmə işlərinə kiçik yaşlarından başlanılır. Məktəblilər arasında pulun idarə edilməsi, büdcə planlaması və rəqəmsal maliyyə təhlükəsizliyi kimi məlumatlandırmalar aparılır. Maliyyə savadlılığına maraq göstərən məktəblilər insanların kiber dələduzların tələsinə düşməmələri üçün fərqli layihələr hazırlayırlar. Mən bu sahəyə böyük bir marağım var. Yəni bu sahə haqqında insanları maarifləndirməyi sevirəm və bizim məktəbə də bu layihə haqqında təlimat gəldi. Mən də bu layihəyə qatılmaq üçün çox sevindim və qatıldım. İndiki zamanədə yaşlı nəslin bu cür kiber dələduzlarla qarşılaşmaması üçün belə bir səhnəcik düzəltdik və onların da maariflənməyini istəyirik. Mənim buradakı əsas məqsədim insanların kiber dələduzlarından necə qaçmasıdır, yəni bank məlumatlarını necə qoruması, onlara kömək etməkdir. Bizim məktəbimizdəki layihə sahibkar şagirdlərin yaradıcı və tətbiq etmə bacarıqlarını inkişaf etdirmək və rəqəmsal ödənişlərlə bağlı inteqrasiyalı məhsullar hazırlamaqdır. Müəlliməmiz gəldi, dedi ki, belə bir iştirakçısı var. Biz təqdimatlarımızı yazdıq, verdik müəlliməmizə maliyyə savadlığı haqqında. Ondan sonra müəlliməmiz də yaxşı yazanları seçdi. Layihəni səhnəcik əsasında qurduq. Belə fiziklərin qurbanı haqqında tez-tez qarşılaşırıq. Belə çox yayılıb ölkədə. Ona görə biz də elə bir səhnəcik hazırladıq. Çox əziyyət çəkdik, zəhmət çəkdik bu hazırlaşmaq üçün. Çoxdan da hazırlaşırıq. Əlimizdən gələni də elədik. Yəqin ki, ətraflı şəkildə başa salmışıq. Martın əvvəllərində bizi məlumatlandırdılar və layihəyə qatıldıq. Elə həmin vaxtdan başladıq məşqlərə də. Məktəbliləri bu mövzuda daha da ruhlandırmaq üçün qlobal pul həftəsi çərçivəsində rəqəmsal dünyada təhlükəsiz ödənişlər mövzusunda yarış təşkil edilib. Əsas məqsəd erkən yaşlarından maliyyə vərdişlərinin formalaşdırılması, onların daha savadlı və sağlam maliyyə vərdişlərinə yiyələnməsidir. Bu il Təhsil Nazirliyinin dəstəyi ilə 10 məktəb arasında keçirdiyimiz bu müsabiqənin əsas mövzusu rəqəmsal dünyada informasiya təhlükəsizliyi və məlumatlarımızı necə qorumalıyıq adındadır. Məktəblər bu mövzu ətrafında müəyyən bir araşdırma ediblər, öz kreativ yanaşmalarını təklif edirlər və onların təqdimatlarında onların gözündən prizmasından görə bilirik ki, onlar bu mövzuda nə düşünürlər. Bu da bizə bir növ istiqamət verir ki, daha doğru şəkildə onları maarifləndirək. Yarışa 10 məktəbdən hər komandadan 4 şagird olmaqla 40 iştirakçı qatılıb. Hər komandaya isə bir mentor müəllim dəstək göstərib. Onu da qeyd edək ki, gələcəkdə regionda yaşayan məktəblilərin də belə müsabiqələrə cəlb olunması planlaşdırılır. Salatın Pirmuradova, Zaur Haşimov, Telesər.